Aparıcı və xeyriyyəçi Hacı Nuran Hüseynov sosial şəbəkədə aktivliyi ilə seçilən yerli məşhurlardandır. Onun Instagramda son paylaşımı evlilik iddialarını artırıb. Belə ki, Hacı Nuran paytaxt restoranlarından birində Bəygəlin kürsüsünün arxasında səbəbkarların adlarının baş hərfi yazılan lövhənin şəklini paylaşıb. Maraqlı sonrasındadır ki, bu lövhədə HN hərfləri əks olunub. Hacı Nuran bu paylaşımına heç bir aydınlıq gətirməyib. Bu isə toy iddialarını daha da artırıb. Bu da sözü gedən fotolar.